Günəş sistemimiz meydana gələrkən şərtlər biraz fərqli olsaydı, bizim üçün hər şey dəyişik ola bilərdi. Dünyanın böyüklüyü, enerjisi, fırlanma oxu, atmosfer və mövsümlər çox fərqli ola bilərdi. Dünyamız bu halı ilə sanki hər şey ən incə detalına qədər insan üçün xüsusi olaraq hazırlanmış kimidir. Yaxşı, dünyanın meydana gəlməsində ayın vəzifəsi nədir? Ayın necə meydana gəldiyi və dünyanın orbitinə necə girdiyi hələ də böyük bir sir olaraq qalır. Ayın bu mükəmməl nizam içindəki yeri nədir? Dünyada həyatın əmələ gəlməsində ayın nə kimi təsiri var? Ay olmasaydı nə olardı? Dünyadakı həyat şərtləri baxımından aydan qaynaqlanan heç bir mənfi faktor yoxdur. Yəni ayın varlığının heç bir zərəri yoxdur. Bəs faydası varmı? Ay bizdən hər il 4 sm uzaqlaşır. Bəs bir gün ay öz yerində olmasa necə olar? Gəlin bu suallara bugünkü videomuzda cavab tapmağa çalışaq. Bir gecə göy üzünü izlədiyinizi fərz edin. Ay öz yerində deyil. Kiçik bir şaşkınlıq yaşasaq da, bəlkə buludların arasında qalıb deyə fikirləşib ciddiyə almarıq. Amma bir müddət içində ayın yox olmasının pis təsirlərini hiss etməyə başlayacağıq. Ayın cazibə qüvvəsinə görə dünyamız 23 dərəcə əyimə sahibdir. Buna görə günəş işıqlarının gəliş istiqaməti və dünyanın günəş ətrafındakı dönüşü dəyişdiyi üçün iqlimlər günümüzdəki tarazlığını saxlaya bilir. Amma ay olmasaydı, dünya sabit bir eksenə sahib olmayacaq və tam olaraq sabitlik pozulacaqdı. Bu iqlimlərin dəyişilməsi deməkdir. Qısacası ayın olmadığı bir dünyada gündüzləri Azərbaycanda havanın temperaturu müsbət 50, gecələr də mənfi 40 dərəcə olacaqdır. Bu dəyişim insanların həyatda qala bilməsini olduqca çətinləşdirir. Amma tək problem bu deyil. Gündüzləri yüksək dərəcədə istilik səbəbinə görə su buxarlanacaq. Gecələr də soyuq olduğuna görə su donacaqdır. Bu da suyun yox olmasına gətirib çıxaracaqdır. Bununla bərabər ayın dünyanın dönmə sürətinə təsir göstərdiyinə görə ayın bu yox oluşu dünyanı öz oxu ətrafında daha tez dönməsinə təsir edəcək. Planetlərin fırlanma sürəti nə qədər artarsa, bu sürət küləklərin şiddətlənməsinə də təsir edəcəkdir. Artıq dənizlərə yaxın yerlərdə yaşamaq imkansız olacaq. Ortalama sürəti 160 km olan küləklər fasiləsiz bir şəkildə sahilləri vuracaq. Bu vəziyyətdən dünyada ilk təsirlənən yerlərdən biri Küləklər şəhəri Bakı olacaq. Ay olmayan bir dünyada Küləklər şəhəri Bakıda küləklər o qədər şiddətlənəcək ki, nəinki insanlar, hətta maşınlar uçmağa başlayacaq. Ayın dünya üzərindəki ən böyük təsiri cazibə qüvvəsi səbəbi ilə onun öz oxu ətrafında hərəkət etməsidir. Ayın olmaması dünyanın fırlanma sürətinin artmasına, təxminən 15 saatlıq bir gün müddətinin meydana gəlməsinə səbəb olacaq. Günlər qısalacaq, canlılardakı bioloji saat alt-üst olacaq. Həyat formaları və edilən fərqli dəyişikliklər yox olacaq. Bəs bədənimizdəki dəyişiklikləri hiss edə biləcəyikmi? Bu şərtlər altında həyatda qala bilənlər üçün gəzmək daha çətin olacaq. İnsan hərəkətdə olanda çox enerji itirəcək. Bir neçə dəqiqə gəzəndən sonra təngi nəfəs olacaq. Bizdən sonraki yeni nəslin boyu da çox balaca olacaq. Amma çəkiləri isə artacaq. Bəs ayın yox oluşunun insanlar və heyvanlar üzərindəki psixoloji təsiri nə olardı? Bu sual uzun zamandır alimləri maraqlandırır. Polislərin araşdırması sonrası isə insanların ən çox cinayəti tam ay görünən zamanında işlədiyi görülmüşdür. Görəsən, həqiqətən minlərcə ildir sirli hadisələrin səbəblərindən biri olaraq gördüyümüz tam ayın elə bir təsiri varmı? Ayın şəkilləri dünya üzərindəki cazibə qüvvəsinə təsir edir. Məsələn, tam ay zamanında bu cazibə qüvvə ən yüksəyə çatarkən, aypara şəklində olanda isə cazibə azalır. 18 psixiatrik xəstə üzərində aparılan təcrübədə xəstələrin çoxunun müraciət etdikləri tarixlərinin tam ay görünən günlərə təsadüf etdiyi görüldü. Keçmiş zamanda insanlar tam ay göründüyündə qurt adamların ortaya çıxdıqlarına inanırdılar. Ayın canlıların davranışlarında da bir təsiri olduğu bilinməkdədir. Ancaq bunun psixoloji səbəblərdənmi, yoxsa tam ay gecəni aydınlatmasından qaynaqlandığı hələ də təsdiqini tapmamışdır. Bu sahədə araşdırmalar davam edir. Ayın bizim üçün bir qoruyucu təsiri də var. Ay kosmos boşluğunda başıboş gəzən meteoritlərə qarşı bir qalxan vəzifəsi yerinə yetirdiyindən yoxluğunda dünya səthinə daha çox meteoroid düşə bilər. Bir neçə kilometr böyüklüyü olan asteroid dünyaya düşdüyündə insanların həyatına son qoya bilər. Eyni ilə 65 milyon il əvvəl dinozavrları yox etdiyi kimi.
Yəni bununla belə anlamaq olar ki, əgər ay birdən yox olarsa dünyada bir çox dəyişikliklər olacaq. İnsan nüfusu ciddi bir şəkildə azalacaq. Yaşayış üçün əlverişli yerlər çox az olacaq. Ay olmasa fəaliyyətlərini ay işığında davam etdirən bir çox canlı növü də bunu edə bilməyəcək. Amma ən əhəmiyyətlisi, romantik cütlərin əl-ələ verib baxdıqları səmadakı o möhtəşəm mənzərə olmayacaq. Şükürlər olsun ki, Yaradan hər şeyi gözəl yaratmış və bununla belə bugünkü videomuzun da sonuna geldik. Gələn videolarda görüşənə dek.